Salam kanalımızın izleyiciləri. Bugün sizə kub salı 2.5 sotor pan içində 3 otaqlı tam təmirli həyət evini təqdim edirəm. Ev yerdən kürsülüdür. Qoşardaşdan tikilib. Yaşayış sahəsi 100 kvadratdır. Evdə su, ışıq, qaz daimidir. Kombi sistemi var. Kanalizasiya sistemi mərkəzidir. Hava biraz qaranlıqdır. Həyətində əkin əkmək üçün yer saxlanılıb. Evin ətrafı hamısı yaşayış yerləridir. Daxil oluruq evə. Buraya evin koridorudur. Buraya evin mətbəxidir. Buraya evin birinci yataq otağısıdır. Buraya evin ikinci yataq otağısıdır. Koridoru buradan da göstereyim. Buraya evin zalıdır. Ev haqqında bir də məlumat verim. Ev Məhəmmədli qəsəbəsindədir. Qubçalıdır. 2.5 sotor pan içində tikilib. Yaşayış sahəsi 100 kvadratdır. Suyu, qazı, ışığı daimidir. Kombi sistemi var. Qiyməti də 65.000 manatdır. Real alıcı olsa qiymətdə endirim ediləcək.